Salam hörmətli izləyicilər, Binəqədidə Respublika qarşısının arxasında 8 sotun içində tikilmiş bir villa çəkib sizə təqdim edirəm. Buradan deməli girişdir. Buradan girişdir. Girişdə belə bir maşın qaracı var. Girdikdən sonra bura həyətiyyənin sahəsidir. Görürsünüz neçəsi nə qədərdir, böyükdür. Burada yenə də sanitar qovşağı var. Həyətdə əlavə. Deməli villa da budur. Söldən görmüşük. Deməli təmirsiz bir evdir bu. Hələ ki təmir olunmuyor. Tikilib üstü vurulub, sadəcə təmir olunmuyor amma. Bütün qonşularda da yaşayış var. Hamısında yaşayış var. Bir mərtəbəsini təxminən sizə çəkib təqdim edeyim. Deməli mənzil, bina, villa. Villa 3 mərtəbədən ibarətdir. Hər mərtəbəsi 120 kvadrat metrdir. Belə bir otaq var. Deyək ki, mətbəx. Bir dənə belə bir yataq otağı var. Yataq otağı var. Bir dənə geniş bir qonaq otağı var. Uzunluğu yəqin ki görürsünüz. Burada işıq zor təmir olmadığından işıq yoxdur. Monolitdən üst qatlar monolitdən ayrılır bir-birindən. Geniş bir qonaq otağıdır. Burada sanitar qovşaqlardır, hamam, tualet, hamam. Hər mərtəbədə burada ikinci mərtəbəyə çıxışdı. Ondan sonra da bir mərtəbə var. Üçüncü mərtəbə. Üçüncü mərtəbə sadəcə plaşatka mansartdır. Üçüncü mərtəbə plaşatka mansartdır. 240 kvadrat iki mərtəbə edilir. 360 kvadrat dumlu üç mərtəbəsi. Bu da həyətin qabağıdır. Qəşəng gözəl bir havası var. Geniş bir həyəti var. Təxminən sizə villanı göstərdim. Təxminən. Gördünüz ki, 3 mərtəbədir. 3 mərtəbədir. 6 otaq bir kuxnadan ibarətdir. Bir mətbəxdən ibarətdir. 6 otaq bir mətbəxi var. Təxminən sizə göstərdim. İnşallah əlavə nə suallarınız olarsa zəng vurub əlaqə saxlaya bilərsiniz. Qiymətlə bağlı və digər suallarınız olarsa aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Belə geniş, gözəl istirahət üçün gözəl bir məkandır. Həqiqətən yaxşı bir yerdir. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.